Mən İsmailova Günel, Sakitin analığı. Sizdən xahiş edirəm, müraciət eləmək istəyirəm ki, mən Sakitimin qardaşı İsmailov Ruslan, elə bir ki, ailə vəziyyəti çətin olduğundan ötürü sizə müraciət edirəm. Bir şəhid anası kimi xahiş edirəm ki, mənə bu oğluma köməkli eləyin, oturduğu yer bərbət haldadır, lazım olsa gəlin çəkiliş də eləyin, 3 dənə evladı var. Şəhidimizin qardaşıdır bu. Bəli, bəli, şəhidimizin doğmaca ata bir ana bir qardaşıdır. Mən olan özü nasıl yapayım? Analığısınız. Bəl, analığıyam. Maşallah, heç bilinmir, valla, doğma ana kimisiniz. Valla, ziyarət haqqı, 12 yaşından mən uşağa baxmışam, əziyyətini çəkmişəm, evləndirmişəm, hamı da bilir, kənd cəmatı da bilir. İstəyirəm ki, onun şəraiti üçün mənə köməkli eləyir. Onun özünün 12 sotuq yeri atası 3 yana bölübdür. İndi vəziyyəti götürəndə onların üçü bir yerdə oturmaq qeyri-mümkündür. Mümkündürsə, xalqımdan xahiş edirəm. 4 sotuq yer verib qıraqda, kənarda buna öy tikərdik, eşik tikərdik, oturduğu yer gəlib çəkərdik. Həm acından, həm fəhləliklə. Allah rəhmət eləsin, mən bildiyimə görə qardaşı sağ olanda şəhid olmaq üçün kömək edirmiş sizə. Bəli, bəli, rəhmətlik, sağlığımda. O şəhadətə qovuşandan sonra heç bir köməkliyi yoxdur. Yoldaşı da mürəkkəb satır. Sahələrdə gedir, körpə uşağını, körpə uşağına qov gedir. Ha, bir daha vurğulayaq, Şəki şəhərinin hansı kəndi? Şəki şəhərinin Çeşməli kəndi, kəndində yaşayırıq. Allah şəhid qardaşımıza rəhmət eləsin. Mənə də gəlir ki, İsmailov Sakit deyiləndə bilinəcək ki, söhbət kimdən gedir. Allah köməyiniz olsun, ana, qarşınızda baş əyirik. Valla biz bugünkü tədbirdə də heç hiss eləmədik ki, siz öcək anasınız. Siz hətta şəhidimizin qardaşına da can yandırırsınız. Bir ev eşi olmağını istəyirsiniz. İstəyirəm, o çollarda, göstərdə, yetindi, yesirdi. Yəsizdir, çox, çox, çox bərbət aldadır, yaşadığı yer. Xahiş edirəm, xalqımdan köməkli eləsin, 3 dənə balasından köməkli eləsin, ev eşiyi dikdirik. Yəqin ki, qurcuvalı bir şey istəmirsiniz, sadə bir ev olsun. Sadə, sadə, sadə bir otaqlı otaq, yəni ev olsun. Ailəşdiyimə görə şəhid qardaşımız deyilmiş, öz evimə işimi düzəldim, sizə də düzəldim. Bəli, bəli, mənlə köməkli eləmək istəyirdim. Həmşə arzusu olubdur ki, sakitimin, həmşə arzusu olubdur ki, özümün şəraitimi düzüb qoşandan sonra Ruslan qardaşıma da öv eşik düzüm qoşum. Allah ona qismət. Ruslan qardaşım, əlaqə nömrəm var. Bəli. Deyin görüm, rahat. 070. 070. 870. 870. 70. 70. 55. 55. Bəli, qardaşımın nömrəsidir bu da, şəhidin nömrəsidir. Şəhid qardaşımızın nömrəsini siz işlədirsiniz. Can qadan alaram. Allah səbrinizi versin. Mən çox ümidvaram ki, gözəl və dəyərli xalqımız və yaxud da elə sakinlərimiz çıxar, Şəkidən qeyrətli qardaşlarımız çıxar və Azərbaycanımızın gözəl dəyərli insanları sizə kömək edər inşallah. Onun körpələri siment üstündə yatır. Xahiş edirəm xalqımdan. Neçə övladı var? 3 dənə övladı var. Bir 9 aylıq körpəsini qoyur. Körpəsini qoyur, mürəkkəbli yığıb satır. Mürəkkəb deyəndə nəyə vurğulayırsan? Börkən. Börkən, hə, sahələrdə. İnşallah kömək edərlər bu ailəyə. Mən rica edirəm buradan əziz izləyicilərim. Bu gözəl insanlara kömək edirsiniz. Allahın izniylə bu körpə bala böyüyəndə öz evində, öz yurdunda böyüsün. İnşallah bunlar üçün şərait və ev qurulmağını sizdən xahiş edirəm.